Herkese salam dostlar. Yeni bir videomuzda da karşınızdayıq. Çoxdandır hesab incəlmə serisinin davamını gətirmirdim. İndi yeni bir abunəmin hesabına daxil olaraq sizlərlə birlikdə içərisində olan əşyalara nəzər salacağıq. Bu arada dostumuz o hesabı satır. Qiymətini də videonun ilərleyen dəqiqələrində sizlərə açıqlayaram. Əgər kim ki növbəti videolarda öz nikini incələməyimi istəyirsə, bu videonun komment qisminə yaza bilər. Bu arada dostlar, bu tip videoların sürətli bir şəkildə gəlməsini istəyirsinizsə, kanala abunə olub videoya like atmağı unutmayın. Əgər bu videoya da 300 like gəlsə, bu serinin davamını gətirəcəm. Hazırsınızsa, gəlin başlayaq. Bəli, görmüş olduğunuz kimi hal-hazırda dostumuzun hesabındayıq. 80 səviyyə hesabdır uşaqlar. Yəni incənə daxlamışam hesaba, heç baxmamışam. Dostumuzdan tələb elədim ki, yan bağı ver. Dostumuz elə yan bağı verdi. Baxın buradan. Uşaqlar, siz hesab verəndə yan bağ verin. Mən yan bağ vasitəsilə girmək istəyirəm. Ana bağı verirsiniz güvəndiyinizə görə. Yenə də deyirəm, dönə də deyirəm. Təşəkkür edirəm, güvənirsiniz, güvəninizi göstərirsiniz. Başa düşürəm. Amma Cemailin başına bir iş gələr, işi də Cemaildir. Durduq yerdə yanar, eləyər, yəni başına belə işlər gələr, sonra mənim boynuma qalar. Yaxşı budur ki, yan bağ verin. Zaten mən 30 dəqiqəlik, 20 dəqiqəlik o hesabda olacam. Yəni yan bağ. Başqa heç nə. Yəni girib hesabın içərisində olan əşyaları çəkib çıxacam. Bu qədər sadə. Yəni hesablarınızı da bu şəkildə təmənnasız bir formada reklam edə bilirəm. Ona görə istəyən olsa kommentlərə buyursun. Amma mümkünsə dolu hesab olsun da. Baxın bu tipdə. Zaten lobbydən bilinir ki, hesab necə hesabdır. Hesab öz sözünü elə bəri başdan deyir. Başlayaq silahlardan dostlar, vaxtınızı almadan. Deməli burada M4A1 desenimiz var. Baxaq burada. Bu olddur, qəşəng, pis deyil. Deməli 14 ədəd M4A1 desenimiz var. Gəldik Kalashnikov AK. AK-mız Max-dır. Əla, pis deyil. Görək Drakon AK var. Belə bir hesabda Drakon AK, yəni nə bilim, olmalıdır da. Baxın bu da olddur. Atış hızı 2-dir. Heyif uşaqlar, heyif Drakon AK yoxdur, amma ev yox. Əsas odur, bizim evomuz Max-dır. Nəysə, gəldik Skara. Bu arada 16 ədəd AK var idi. Bilmirəm dedim ya yox. Yenə də deyim. Skarımız 13 ədəd skarımız var burada, görmüş olduğunuz kimi. Bu boya pasını almadı. Kanlı aid, əla, pis deyil. Bu da olddur. Deməli ki, yaşıl skar dedim bu arada oldu olan. Deməli elə belə skar desenlərdir. Yaxşı olan baxın bunlardır. Bu, biraz bu, əsas da bu. Zaten bunu bilən bilir. Evo hamısından üstündür. Nadirən silahlar olur ki, Evo'dan üstün olur. Gəldik Groza'ya. Baxın, bu Groza'nı heç nəyə dəyişmərəm. İnanırsınız, Evo'dan yaxşı. Yəni Evo'nu qoyun bunun yanına. Mən yerindəcə bunu seçəcəm. Zaten özünüz də yaxşı bilirsiniz ki, mənim Groza Evo'sundan zəhləm gedir. Görünümündən çox zəhləm gedir. Amma belə Evo'dur deyə hər halda yəni istifadə etməyə məcburam. Çünki zaten ondan güclü bir, dəyərli bir Groza desenim yoxdur. Gəldik Famas'a. Famas'ı endirməmişəm bu arada. Evo'dur yenə. Yəni zaten burada çoxsa Evo'dur uşaqlar. Gəldik deməli burada 14 ədəd Famas Evo'muz, daha doğrusu Famas desenimiz var. Zaten burada görünümlər elə belədir. Əsas tema elə zaten Evo'nun özüdür. Bax bu başqa məsələ. Bax bu XM8-in Evo'sundan da dəyərlidir. Çünki olddur. XM8-in Evo'su belədir ki, otomata gələndə siz onu ala bilirsiniz. Amma bu yəni səhv eləmirəmsə cəmi cümlətanımız 2-cə dəfə gəlmişdi uşaqlar. Ondan o tərəfə gəlməyib. Yəni bu hesab həqiqətən almağa dəyər bir hesabdır. Belə bir Ando 94 görünümümüz var. Zaten bunu bilən bilir. Yəni nə qədər köhnədir. Köhnə oyuncular çox yaxşı başa düşəcək mən bunu. Nə üçün göstərirəm. Plazma 8 ədəd plazma var. Zaten bu tokla işləyir deyə. Bu elə də çox həm də önəm verilmir, zəif silahdır. Görünümlərini heç şeyə çox nəzər salmayaq. Vaxtınızı öldürməyin. Zaten tokla işləyən heç nəyə güvənmirəm. Eyni zamanda maşınlara da. Bunu bir dənə indirim AUG desenini. Baxın bu AUG deseni çox möhtəşəmdir. Pulsuz verilsə də dəyərlidir. Yəni mənim üçün dəyərlidir. Bu deyəsən, bəli, boyapasındır. Əla. Başqa AUG deseni görmürəm. Zaten elə dostumuz ən dəyərli, ən yaxşısını quşanıb. Gəldik parafala. 3 dəqiqə parafalımız var. Burada parafalı çox bəyənirəm. Baxın, əldə duruşuna baxın uşaqlar. Rəngarəngdir. Yəni neon rənglərindən əmələ gəlib deyə. Garena parafalı yaradarkən işini bacarıb həqiqətən də. Parafalın belə desenləri də var eyni zamanda. Yalı çapqını. 7 ədəd yalı çapqınımız var dostlar. Görmüş olduğunuz kimi. Çox da zaten populyar silah deyil yalı çapqını. Yəni məcbur olanda istifadə edirik. Gəldik G36, 4 ədəd G36 deseni var. G36 da həminki qayda lazım olanda istifadə edirik. Zaten çox şəxsin istifadə etdiyini görmürəm. Amma G36-ya qəşəng Evo fikri gələr Garenaya. Yəni hazırlasalar çox möhtəşəm olar. Gəldik nişancı tüfənglərinə. Nişancı tüfənglərində dostlar baxın bu belə bir M14 desenimiz var. Qəşəngdir, pis deyil. Baxaq, mən düşündüyüm M14 deseni deyəsən yoxdur burada. Hansı ki atış hızı 2 idi. Yəni onu elə bir ki adamın üstünə tutuzdurdunuz, divar atan qədər siz zaten onu öldürmüş olursunuz. Elə bir M14 desenidir. Zaten bilən bildi mən nə demək istəyirəm. Köhnə M14 desenidir. Yəni çox hesabda olmur bu. Deməli SKS 11 ədəd SKS desenimiz var dostlar. Baxın görmüş olduğunuz kimi. Kafatası eyni zamanda baxın burada da var. Sadəcə bu effektsiz variantı. M4A1-də effektlidir. Bunda effektsiz variantdır dostlar. Gəldik CVD-yə. CVD 6 ədəd CVD-miz var dostlar. Görmüş olduğunuz kimi. Bu boyapası zaten bu boyapas çox iyrənc boyapası idi həqiqətən də. Yəni ən bəyənmədiyim boyapaslar içərisinə keçə bilər bu.
Yəni amma silah görünümü deyə ən azından silah kasasını gücləndir deyə almağa dəyərdi. Sonra baxaq elə də güclü bir deməli bundan güclü daha doğrusu seviyədə desəni görmürəm. Amma seviyəyə yenə Evo gətirsələr hər halda alaram mən. Seviyədən Evosu mən həmişə gözləmişəm amma gəlməyib. Baxın bu daha qəşəngdir. Həm də oldu 2018-də gəlib deyəsən səhv eləmirəmsə. Ümumiyyətlə bu hesab ya 2018-in ya da 2017-ci ildə atılan bir hesabdır. Bu heç ATK-nın heç deməli AT80-dən də dəyərli görünümlər olduğunu düşünmürəm. Həqiqətən də yox imiş. M249 4 M249-umuz var. Bu arada dostumuz boya pası almıyor. Dostum sən məsləhət bir dənə bu boya pası mütləq bir şəkildə al ki, həqiqətən də çox gözəl boya pasdır. Gələnəki boya pas o iyrənc boya pas gələcək. Zaten mənim yeni gələcək etkinliklər videoma baxanlar, daha doğrusu videolarıma baxanlar davamlı olaraq bilirlər gələn dəfəki boya pası. Hətta sizlərə deyim, mən planım var ki, avqust və sentyabr ayında olan boya pasları da sizlər üçün göstərim. Artıq vaxtıdır. Gəldik M60, 3 ədəd M60 desənimiz var dostlar. Gəldik Korda. Korda zaten bu standart bir görünüm olaraq keçir, çox hesabda var. Makina effektlər oyda, UMP-nin baxın uşaqlar bu deseni var ha. Yəni Evo'dan yaxşıdır. Hasar 2-dir, bu atış hızı 2-dir. Yəni hasar 1-dir, atış hızı 2-dir. Çox qəşəng desen. Yəni dostumuz həqiqətən də ağzının dadını bilir. Yəni bunu kuşanmaqdansa gəlib bunu kuşanır. Hər halda bu max olsaydı bunu kuşanardı. Amma yenə də bacarır. Baxın bütün UMP-lər var. Uşaqlar karton UMP-yə aid bütün UMP-lər var. Zebra var, ayı var, hamısı var uşaqlar. Həqiqətən çox qəşəng hesabdır bu. Gəldik. Baxın bu zaten standartda oyda. Baxın bu da var uşaqlar. Hasarı 2-dir. Old hesabdır. Old hesab olduğu zaten bilinir. Baxın bu da var. Hasar atış hızı 2-dir. Ümumiyyətlə UMP cəhətindən bu hesab fulludur. Yəni zaten qiyməti də ucuzdur. Həqiqətən özünüz şaşıracaqsınız qiymətini işləndə. Axırlarda deyəcəm. Chrononun bu nadirdir bu arada. MP5 deseni var. Nadirdir. Yəni bu kimin hesabında varsa qədrini bilin uşaqlar. Hesabınızın qədrini bilin. Necə belə nadir şeylər varsa. Çünki artıq bu tip nadir hesablar, daha doğrusu nadir əşyaları olan hesablar çox azdır. Deməli MP40 deseni belə bir nə deyirlər buna? Yadımdan çıxdı, bilirdim adını özdə. Hə, Poker MP40 desenidir. Hansı ki bu Poker MP40 zaten bilirsiniz Evo'dan belə dəyərlidir. Hər halda Evo Max-sa, yəni dəyərli ola bilməz, amma yenə də dostumuz bunu gücünə görə kuşanır. Baxın belə bir MP40 desenimiz də var. Bunu da bilən bilir. Hətta bunu bir yoxlayarım uşaqlar. Yoxlamaq olmur deyəsən burada, amma bu MP40 deseni həqiqətən çox gözəldir. Yəni bunu alıb halal olsun. Qanlı MP40 deyirlər buna. Baxın bu da var. Sonra gəldik görə pəmbə MP40 var. Pəmbə də var, bəli. Baxın bu da var. Atış hızı 2-dir. Silahları full uşaqlar. Mən belə gözləmirdim bu hesabı. Deyirdim kasa full olar. Silahları full bunun. Aha, P90 deseniz zaten bilirsiniz görünümünü. Bu var. Bunu da zaten bilən bilir. Düzdür, çox da dəyərli olmasa ən azından olddur. Olduğuna görə oxşama olar. CC15 baxın bu deseniz düz CC15 istifadə olmayan silahda köhnə oyunçular bilər. Əvvəllər var idi 2018-2019 dövrlərindən söhbət gedir. Oynayırdıq o vaxtı. Həqiqətən də çox gözəl silah idi. Amma İndiki dövrdə bunu yığışdırıblar. Çünki bilirsiniz nəyə görə uşaqlar? Düyməyə basıb saxlayırsan, tək gülləyə öldürürsən. Yəni bu haqsızlıq sayılır. Ona görə də Garena bığırı dərəcələrdən Battle Royale, yəni bu tip oyunlardan yığışdırdı. Yəni bunun deseni də hər hesabda olmur, səndə var. Düzdür, dəyərli olmasa da nadir sayılır. Gəldik Thompsona. 7-də də Thompson deseni var. Bu heç. Deməli, La Casa de Papel'in belə bir vektor görünümü var. Çox xoş bir görünümdür bu arada. Qəşəngdir. Yəni mən nadirən hesablarda belə bir görünüm görürəm. Macron zaten bu standartdır. Demək olar çox hesabda var. Görünümünə görə insanlar kuşanırlar. Baxın bu bizon görünümü də eyni zamanda nadirdir uşaqlar. Ümumiyyətlə nadir çox silah var bu hesabda. Həqiqətən belə gözləmirdim. Deyirdim zəif hesab falan olar. Çox güclü hesab çıxdı qabağıma. Hər halda 80 səviyyəli hesabdan söhbət gedir uşaqlar. Qiyməti də çox ucuzdur. Yəni deyirəm videonun sonuna kimi izləyin. Sonda hər şey göstərəndən sonra deyəcəm özünüz şok olacaqsınız. Deməli M14 deseni baxın budur. 7 level Max-dır. Bunu bilən bilir. Yəni düzdür. Belə bir gülməli görünüm olsa da həqiqətən hasarı 2-dir deyə çox möhtəşəm M14 desenidir. Baxın bu iki ədəd bunlar odddular. Zaten bunlar da bilən bilir. Çox danışmağa ehtiyac yoxdur. 2018-2019-cu il dönəmlərindən söhbət gedir. Köhnə oyunçular yaxşı biləcək mən nə demək istəyirəm. Splash görünümü, Splash çox da istifadə olunan silah deyil. Bunu keçirəm, boşuna vaxtınızı almağa dəyməz. Deməli 3 ədəd M1887 deseni var. Hansı ki bunların ikisi dəyərlidir. Deməli bu Evo'dur. Dostumuz yenə bunu olduğuna görə kuşanır. Çox böyük ehtimal SNS oyunçusudur. Yəni bu hesabın sahibi kimdirsə, hansı abunəsindirsə, SNS oynamağı deyəsən sevir. Zaten kuşandığı görünümlərdən çoxsundan bilmək olur. Magnetli, standart magnetli desenlər dostlar. Yəni burada şarj bozan, Tragon, bu da dəyərlidir. Bu deyəsən boyatmasının Tragonudur. Səhv eləmirəm. Səhv eləmirəmsə kommentlərdə düzəlş edə bilərsiniz. Haqqınız var. Narahat olmayın, utanmayın, çəkinməyin. Gəldik keskin nişancı tüfəklərinə. 7 ədəd AVM desenimiz var. Hamısı da oyda. Bu hesab full. Bəlkə özümə alım bunu. Heyf ki, yəni o qədər büdcəm yoxdur. Bunu alardım, yoxsa uşaqlar həqiqətən çox bəyəndim hesabı. Bunlar da sıradan görünümlərdir, amma ən dəyərlisi baxın bu 3 ədəddir. Çox qəşəngdir, yəni ən güclüsü də bu da hasarı 2-dir. Zaten dostumuz elə bunu kuşanır, düz eləyir. Kar 98 9 ədəd Kar 98 deseni var. Dilim dolaşdı, üzrü sayın. Deməli
Bunlar da yəni standart qalanları. Gəldik M28B-yə. M28B desenlərindən də standart görünümlər var. Elə çox desen yoxdur. Sadəcə atış hızı 1 deyə dostumuz bunu kuşanıb. M24 baxın bu elmas yükləmə etkinliyindən alınan bir şeydir. Digərləri də standart görünümlərdir. Yəni onları göstərib boşuna vaxtınızı almaq istəmirəm. Sürətli bir şəkildə hesabı göstərib bitirmək istəyirəm. Deməli, şifa tüfeyi istifadə olunmur. Zaten onun gücü, yəni bir önəmi yoxdur. Göstərmə mənası yoxdur. 10 günlük BBDZ deqoylarımız var. Kaş ki uşaqlar bu həmişəlik olardı. Neyse uşaqlar davam edirik. Dostumuz hesaba daxil oldu bilmədən. Eybi yox, problem yoxdur. Allah canı sağ eləsin. Deməli G18 də sıradan desenlərdə bir də qızılı bu desən dəyərlidir bilmirəm. Ya səhv eləmirəmsə yenə də kommentlərə buyura bilərsiniz. Çünki qızılı Desert Eagle və qızılı G18 səhv eləmirəmsə onlar dəyərli silah sayılır. M1873 deyə bir silah var uşaqlar. Buna heç istifadə eləmirəm. Yəni bu lazımsız bir silah kimi bir şeydir. Amma desenləri var, halal olsun. Dostumuz onu da alıb. Yəni yox deməyib onlara. Yəni mən normalda görürəm ki, silah özü istifadə etmədiyim daha doğrusu silahdır. Ona görə də onun desenini almıram çox vaxt. Amma dostumuz hamısına hə deyib, hamısını alıb. Halal olsun. Deməli bu qədər 8 ədəd M500 görünümümüz var. FF bıçağı, baxın başmaq şəklində bir FF bıçağı, çox maraqlı bir şeydir, maraqlıdır. Bu adını bilən bilir zaten, karambit deyirlər. Baxın bu tərz bıçaqlara karambit deyirlər. Düzdür, bunu burada Garena biraz fərqli eləyib ki, çox böyük ehtimal müəllif hüquqlarına görə. Əslində bu belə olmur. Baxın bunun bu quyruq qismi var, uşaqlar yumru olur, barmaq bura keçir. Zaten Valorant oynayanlar bilən bilir nə demək istəyirəm. Karambit, hətta şeydə də var, Point Blankda da var. Bu tip kompüter oyunlarında bu silah istifadə olunur. Özü də çox gözəl silahdır, yaxın silah olaraq. Yəni tək vuruşu öldürür. Nəysə, FF bıçaqlarından da bu qədər dostlar. Gəldik M1917-yə. Yəni bundan da üçədə standart görünüm var. Altın USB də var imiş, uşaqlar. Halal olsun da Garena hər şeyi gətirib də, yəni sadəcə bir mənim xəbərim yoxdur. Mini Uzi bu pulsuz verildilər, amma dəyərlidir uşaqlar. Yenə də deyim biləsiniz, pulsuz versə də dəyərlidir. Çünki cəmi bir dəfə gəlib, otomata bir dəfə gəlmişdi, onunla mənə gəlmədi. Şifa tapancası, deməli Eltov bunlar bunları keçdik. Yaxın 23 ədəd deməli burada tavamız var. 31 ədəd palamız var. 28 ədəd beyzbol sopamız var dostlar. Bu arada bu kitabdan almadı, dəyərlidir. Katana, baxın bu da kitabdan almadı. 2023-də alınıb. 2023-ün katanası daha doğrusu 2023-də alınıb nədir? Deməli, baxın, belə bir çox qəşəng katana desenləri var, uşaqlar. Düz eləsi var, sıradandır, standartdır, elə belədir. Amma çoxsu dəyərlidir, uşaqlar. Baxın, baxın bu. Bunu çox hesabda görən bu heç. Baxın bu. Bu, deyəsən, boya pasdan alınma bir şey, amma köhnə boya pasdan alınma bir şeydir. Artıq onlar da odlaşmağa başlayıb. Tırpan, 17-də də tırpan desenimiz var. Hansı ki, yaxın, baxın, bunlardan da dəyərlərini görürəm. Gəldi yumruq deseni. 3 ədəd, uşaqlar, 3 ədəd yumruq deseni var. Bu bilirsiniz nə deməkdir? Özdə baxın bu çox qəşəngdir. Jujutsu Kaisen təzə gəlib, amma yenə də dostumuz alıb bunu. İlk dəfə mən bu etapda görürəm. Bu köhnədir. 2022-ci ilin yumruq desenidir uşaqlar. Çox gözəl yumruq desenidir. Bu da qəşəngdir. Amma dostumuz heç birini kuşamayıb. Nəsə əlləmə, yəni özür dilərim, öz hesabıdır. Mən sadəcə yenə dediyim kimi bura video çəkməyə gəlmişəm. Hesabın içərisində olan əşyaları dəyişdirmək olmaz. Deməli 51 ədəd divar desenimiz var. Hansı ki divar desenlərindən dəqiq olaraq sizlərə göstərim. Çox tələb olunan bir şeydir bu. Baxın, uydu. Çox qəşəngdir. Həqiqətən çox möhtəşəm divar desenlər var uşaqlar. Baxın, düzdür, içərindən elə-belələr də var. Necə Prime 7-sən zaten, Prime 7 hesab. Mən Prime 7 olsaydı hesabım, mən bu buzu istifadə edərdim bu arada. Qəşəng hesabda olsun, baxın bu oddur. Pulsuz versə də oddur. Baxın bu da oddur. Pulsuz verilməyib bu arada. Bu pulsuz verilməyib. Baxın bu da pulsuz verilməyib, dəyərlidir. Köhnədir və dəyərlidir. Zaten köhnə oyuncular, ayda balaca buz da var uşaqlar. Bu hesab, yəni həqiqətən bu hesabın dəyərini artırır. Bu balaca buz hesabın dəyərini həqiqətən də artırır. Nəsə digərlərinə baxıb vaxt itirməyə dəyməz. Gəlin ümumilikdə qalereyaya baxaq. Galereyamızda ümumiyyətlə 613 ədəd silah kasası var. 10 ədəd Evo var hal-hazırda. Hansı ki ikisi maxdır, ikisi 5 səviyyədir. Deməli ikisi 4 səviyyədir. Digərlərdəki 2 və 3 səviyyədir. Atölyelər baxın uşaqlar, hesab parlayır. Yəni bunu alasan, bütün günü oynayasan da. Həqiqətən çox gözəl hesabdır. Gəldik kasaya dostlar. Gəldik kasaya. Kasada görək nəyimiz var. Deməli 338 ədəd başımız var. Hansı ki uydu uşaqlar. Baxın bu da var, rock da var. Əla, pis deyil dostum. Destansı kostyumlar var. Ümumi kostyumları göstərirəm o heç. Baxın burada maskalara bir dənə baxın. Göy ayaqqabı var. Göy ayaqqabı çox böyük ehtimal ki hesabda göy ayaqqabı da olacaq. Alok saqqal var, şeytan başı var. Maskalara baxın uşaqlar, bütün old maskalar var. İndi çox maraqlı görürsən elit passlar nə vəziyyətdədir. Onlara da gəlib baxacağam, sizlərə göstərəcəm. Ümumiyyətlə belə deyək də hesab fulludur. 83 ədəd üz boyamız var, qara göz var. Baxın bunu bilən bilir, buradakı var ha, üzü ağ olan. Toxunmuram ki dəyişərəm birdən. Yenə dediyim kimi dəyişməyə ixtiyarım yoxdur. 616 ədəd paltarımız var, hansı ki içərisində yeni gələn paltar da alıb dostunuz vardı. 3-cü paltara baxın zəhmət olmasa. 9-cu il dönümünə özəl paltarı alıb. Yavaş-yavaş aşağı inin uşaqlar, sarı bədəni var.
Çox gözəl. Baxın bu paltar da var. Hesabda bir dənə Ragnarik çatışmır da. Ragnarik olsa hesabın dəyəri yəni uçar da. Hesabda bir dənə Ragnarik çatışmır. Yəni yoxsa başqa yəni uşaqlar baxın. Elit pasların çoxsunun paltarı var ya. Bunda göy ayaqqabı axtaracağam. Göy ayaqqabı varsa həqiqətən hesab almağa dəyər bir şeydir. Zaten qiymətindən də baxın bu mələk şalvarda var. Onu göstərəcəm, sonra əvvəlki vəziyyətinə qaytararam, eybi yox. Çox gözəldir. Yəni bu mələk şalvarı həqiqətən prime bir şeydir. Yaşıl mələk şalvarı var oğlan üçün, baxın. Qırmızı mələk şalvarı var. Əla, halal olsun. Bəli. Göy ayaqqabı var. Baxın göy ayaqqabı var. BTS-in dönəmindən qalma. Əla. Destansı ayaqqabılar var. Halal olsun. 369 ədəd də burada ayaqqabımız var. 404 ədəd isə pantolonumuz var. Gəldik ifadələrə uşaqlar. 103 ədəd ifadə var. Hesabda 103 ədəd ifadə var. Təsəvvür edə bilirsiniz. Mən gücbəla ilə 75 dənə ifadə yığmışam. Qaqaş 103 dənə ifadə yığıb. Halal olsun. Baxın bu zaten bu hər hesabda yoxdur. Bu arada nəzərinizə çatdırım. Takımdansız gedir deyəsən bu. Baxın bu da hər hesabda yoxdur. Nadirən hesablarda olur. Bu Evo Max'ın ifadəsi, bayraq dikmə, taxt, gül, əla, halal olsun, gülmə ifadəsi. Bu nə ifadəsidir belə? Mən ilk dəfədir belə bir ifadə görürəm. Şəkli şəmalin əsəbi dəyişik bir şeydir. Yəni qəribə bir ifadə uşaqlar. Mən şəxsən ilk dəfədir görürəm. Bəlkə də görmüşəm, yadımdan çıxıb fikir verməmişəm. Baxın bu ifadə də olddur. Hər hesabda olmur. Nəzərinizə çatdırım. Və bununla əlavə digər ifadələrimiz də burada mövcuddur. Baxın, manqal ifadəmiz də var. Bu uşaqlar, bu ifadə niyə oddur və niyə dəyərlidir? Daha doğrusu od olduğunu bilirsiniz ki, əvvəlki dövrlərdə gəlir. Otomata cəmi cümlətamız bir dəfə gəlir. Bu da 15 günlük bir otomata gəlir. Yəni 15 günün içərisində aldın. Bir də qayıtmadı bu ifadə. Ona görə də hər hesabda yoxdur. Ona görə də nə qədər ona görə dedim. Nəysə. Bu da bu ifadənin olması daha doğrusu hesabın dəyərini bir o qədər də artırır. Zaten bu ifadədən sonra bilə bilərsiniz ki, yəni hesab nə yerdədir? Selfie ifadəmiz var. Rankınız nəsə arxa fonda selfiniz o formada görsənir. Zaten bilən bildi nə demək istəyirəm. Deməli, gəliş effektlər 7 ədəd gəliş effekti var uşaqlar. Baxın, Jujutsu Kaisen bu təzə alınır. Jujutsu Kaisen təzə alınır. Bu da qəşəngdir. Bunu da bilən bilir Naruto'nun keçən il gəlib. Yüklənsin bilənə göstərim sizlərə. Sonra gəldik Tirap. Bunu zaten pulsuz verirdi. Amma dostumuz ola bilər vaxtı ikən pulu ilə də alıb haqqına girməyək. Kobra ilə gəlişi də var. Əla, halal olsun. İndi qaytaraq ifadəni, daha doğrusu gəliş effektini öz yerinə qurdalamayaq. Dönüşüm effekti var uşaqlar. Dönüşüm effektinə baxın bir dənə. Rampage'in dönüşüm effektidir. Çox möhtəşəmdir bu arada. Oyda, həqiqətən bəyəndim bu hesab. Fullu da, yəni belə bir ürəyimə yatan bir hesab ilk dəfədir görürəm. 7 ədəd düşmə effekti var. Bəli, düz eşitdiniz. 7 ədəd uşaqlar, tamına 7 ədəd. Yeni gələn düşmə effektini də alıb. Köhnədə alıb. Bunu elmasdan verib vaxtı ikən. Baxın bunu da alıb Hiber kitabdan. Və bu olduğu üçün dostumuz bunu quşan. 152 ədəd və La Casa de Papel'in deməli nə deyirlər? Göy taxtası var. 20 ədəd antik var. Burada mahnılarımız var, musiqilərimiz. Gəldik maşınlara. Baxın uşaqlar, Lamborghini var. Özü 2 cür. Bu deyəsən Lamborghini deyəsən qallarda odur, bilmirəm. Belə bir adı var idi. Çox maraqlı bir Lamborghini desəndə. Onu Need for Speed'də görmüşdüm axırıncı dəfə. Bu Asfalt 8'lər var. Bütün maşın oyunlarının adını hamısını bir-bir sadalayacağam burada deyəsən. Hə. Baxın bu tip oyunlarda zaten bu Lamborghini desenini görmüş olarsınız. Çox nadirdir bu arada bu. Bu heç yaygın olsa da bu nadirdir. Bu hər hesabda yoxdur bu arada. McLaren P1 bu da hər hesabda yoxdur. Nəysə bunu qaytaraq əvvəlki yerinə. Digər maşın deseni baxın Justin Bieber'in maşın deseni belə var. McLaren yaşıl McLaren'i belə var. Nəysə gəldik motosikl deseni zaten bunun dəyərini bilən bilir. Dostumuz elə gedib ən dəyərlisini quşanıb halal olsun. Cristiano Ronaldo'nun BTS'in bütün motosikl desenləri burada mövcuddur. 17 ədəd nə deyirlər ona canavar kamyon deseni var. Bu köhnədir. Artıq üzərindən 4 il keçib uşaqlar. 5-ci il dönümünə özəl 4 il keçib. Təsəvvür edə bilirsiniz. Bu standart da hər hesabda var, amma qəşəng desen deyə çox adam quşanır. Bu otomatdan almadı. Sonra gəldik digərlərdə sıradan görünümlər dostlar. Profillər gəlir. Profillər niyəsə azdır, amma dəyərlidir. O bir söz var, azdır, amma azdır. Baxın bu da ondandır uşaqlar. Qəşəng dəyərli profillərimizdən var. Əla. Nəzər dostumuz 80 level profilini quşanmayıb. Burada deməli köhnə McLaren dönəmindən qalma profilimiz var. Cobra profilimiz var. 489 ədəd. Baxın burada sancağımız var. Cobra şimşəyi falan. Əla. Pisliyə dostum. Hesabım fulludur. Gəldik bura. Burada da elə də bir şey yoxdur. Gəlin sizlərə boya pasları göstərim. Dostumuz sonuncu boya pasa demək olar çoxsunu açıb halal olsun. Aha, gəldik əsas temaya uşaqlar. Elit paslar fullu. Nüklər rozet. Bilən varsa kommentlərə buyura bilər. Neçənci elit paslı və hesab neçənci ildə açılıb. Görüm kim düz cavab tapacaq.
Halal olsun, dostumuz əməlli başlı hesabı yığıb. Nəysə uşaqlar, gəlin hesabın qiymətini sizlərə açıqlayım. Hesabın qiyməti cəmi 170 manatdır. Bəli, düz eşitdiniz. Dəyərindən ucuz satılır. İstəyən olsa, dediyim kimi, kommentlərə buyura bilər. Bugünkü videomuzda da bu qədər. Ümid edirəm bəyəndiyiniz bir video olmuşdur. Kanala abunə olub, videoya like atmayı unutmayın dostlar. Bu tip serilərin davamının gəlməsi üçün bacardığınız qədər videolarıma like atıb kanalıma abunə olun. Zaten yəni bunu eləmək sizin üçün su içmək kimi bir şeydir. Çünki sizdən maddi bir şey tələb olunmur, hansı ki bunu hər biriniz edə bilərsiniz. Dediyim kimi, əgər bu videoya ən az 300 like gələrsə, inşallah Allahın izni ilə bu serinin davamını gətirəcəm. Sağ olun, salamat qalın.